tanınmış Norveçli səyyah və tarixçi alim Turxeyrdalın adı da vardır. Bütün bunlarla məbəd yaxınlığında sizi tanış edəcəyəm. Hələlik isə Kiş çayının üzərindən keçən bu körpüdən adlayaraq maşınımızla kənd istiqamətinə yollanmaq niyyətindəyik. Kiş kəndinə və tarixi məkanlarla bol olan bir yerə xoş gəlirsiniz. Norveç səyyahı Turxeyrdal bu yerlərə təşrif buyurarkən heyrətini gizlətmirdi. Aşkar etdiyi Alban məbədi din tarixinin və məbədlər tarixinin, Azərbaycan tarixinin önəmli səhifələrindən birini yazacaqdı və məhz onun bu yerlərə təşrif buyurmasından sonra bütün dünya Kiş Alban məbədi haqqında danışmağa başladı. Bu dəyərli mədəni abidənin, mədəniyyət abidəsinin sorağı bütün dünyaya yayıldı və bu yayılmada iştirak edən Turxeyrdala bir Azərbaycanlı olaraq biz minnətdar olmalıyıq. Həmin məbəd gözümüzün qarşısındadır. İndi içəri daxil olacaq və məbədlə sizi tanış edəcəyik. Birinci, beşinci əsrlərdə inşa edilmiş Kiş Alban məbədi ilə tanışlıqdan əvvəl həyətdə olan xüsusi saxsı qabları hazırlamaq üçün olan soba ilə sizi tanış etmək istərdik. Ümumiyyətlə, Qafqaz Albaniyası tarixində bu məbədlərin gözdən çox uzaq yerlərdə, hündür dağlar arasında müəyyən mənada bir qədər gözdən uzaq olan yerlərdə inşa olunması digər yerlərdə də, həm Qəbələdə, həm Qaxda və digər yerlərdən bizə yaxşı məlumdur. Şəkidə də belədir. Bu insanlar özlərinin təsərrüfatlarını da məbəd yaxınlığında təşkil etmişlər və quyularda, müxtəlif yerlərdə ərzaq məhsullarını saxlamaq etibarilə həmçinin müəyyən proseslərin həyata keçməsində də hazırlıqlarını görmüşlər. Bax, bu soba da həmin o dövrdə hazırlanmış və bu yerdə təsərrüfat işləri görmək üçün istifadə olunan qablar hazırlanardı. Məbədin həyəti kifayət qədər böyüdür və çox gözəl düzəldilib. Burada siz ümumiyyətlə, Qafqaz Albaniyasına aid olan müxtəlif eksponatlarla rastlaşa bilərsiniz. Biz onlarla hələ sizi irəlində tanış edəcəyik. Hələlik isə biz sizi məbədlə yaxından tanış etmək istəyirik. Qafqaz Albaniyasının kahinləri hədsiz dərəcədə hündürboy olmuşlar və ən alçaq hündürlük, yəni boy 2 metr. Burada hətta qəbirlərin birində bir qadın qəbri var, onun boyun hündürlüyü 2.20-dir. İnsanların boyu 2.30 və 2.50 olmuş və bu insanlar hədsiz dərəcədə əzəmətli olmuşlar. 5-ci, 6-cı əsrlərdə inşasına başlanılmış bu məbədin tikintisində çox iri daşlardan istifadə olunmuşdur. Diqqət yetirin, bu daşlar müxtəlif ölçülü, çox iri ölçülüdür. Hündürlük qapı ilə düz üzbəüzdədir və tən
yarım daire ve ortası ise sferik formalıdır. Işığın düşmesi için pencerelerin bir kadar konus şekilli olmasına dikkat getirin. Məhz belə formada olması bütün gün ərzində buranın işıqlı olmasına xidmət göstərmişdir. Ətrafda gördüyünüz bu əşyalar məbədin ərazisində qazıntı işləri aparılan zaman aşkar edilmişdir və müxtəlif insanlar həyətlərində qazıntılar apararkən tapdıqları əşyaları qoruyub saxlamış və bura təhvil vermişlər. 2000-ci ildə Tur Xeyirdal ilk dəfə bura gəldikdə bu məbədi aşkar etmiş, onun gözəlliyinə heyran olmuş və sonra Norveç hökuməti tərəfindən Azərbaycan hökuməti ilə saziş nəticəsində buranın bərpa işlərinə başlanılmış. Əfsuslar olsun ki, onun özü açılış işlərinə qədər məbədin açılış işlərində iştirak etsə də sonra tamamlama işlərində iştirak edə bilməmişdir. Biz hər dəfə bu məbədə gəldikdə bu məbəd haqqında ağız dolusu və tariximizin ən gözəl səhifələri kimi bəhs edirik. Halbuki belə yerlər, belə məbədlər Azərbaycan ərazisində çoxdur. Onların bir sıra hissələrinin, məsələn, məbədin həyətində maketləri var. Bu məbədlərin bir çoxsunu biz sizə göstərmişik. Biz yenə də onların maketləri ilə sizi tanış edəcəyik. Hələlik isə kameramızın gözü ilə Kiş Alban məbədini siz də seyredin. Həm məbədin içərisində, həm də bayırda, ətrafda bir neçə sərdabə vardır. Ehtimal olunur ki, məbəddə xidmət etmiş ali ruhani kahinlər, çox hörmətli insanlar bu yerdə dəfn olunmuşlar. Bax, belə bir ilkin orta əsrlərə aid sərdabədə boyu hədsiz dərəcədə hündür olan bir kahinin ehtimal olunur ki, sərdabəsi vardır. Və daha bir element, ehtimal ki, bu Kiş Alban məbəddə həmin o dövrdə, yəni 5-ci, 6-cı əsrlərdən daha erkən dövrlərdə bir başqa məbədin üzərində və yaxud onun qalıqları üzərində inşa edilmişdir. Diqqət yetirin, bu sərdabədə daha qədim dövrlərdəki məbədin özül daşları, hədsiz dərəcədə iri özül daşlarının fraqmentləri var. Həmçinin məbədən qeyd etdim ki, müxtəlif yerlərində müxtəlif qəbirlər vardır ki, qeyd olunur ki, bütün bunlarda ali insanlar, adi insanlar deyil, Allaha xidmət göstərmiş ali ruhanilər dəfn olmuşlar. Bu, həmin insanların əməli salih olmalarına və cəmiyyətdə tutduqları mövqeyə olan böyük hörmətdən irəli gəlir. Sirdaş komandası olaraq biz neçə gün ərzində biz Şəkinin tarixi məkanlarını əhatə etmək istəsək də müvəffəq olmadıq. Hər bir addımda tarixi abidələr, tarixi məkanlar bol olduğu halda biz təxminən onların 70%-ə qədərini əhatə elə bildik. Beləliklə, biz hələ şəhərin özündə və Şəkinin kəndlərində tarixi məkanları yenə də lentə almaq üçün inşallah gələcəkdə gələcək. Hələlik isə bu qədər. Sirdaş olaraq bizi Azərbaycanın müxtəlif yerlərində gözləyin. Biz hökmən gələcəyik. Hələlik, salamat qalın.
çekidi, balam çekidi. Gözel çekidi, çekidi, balam çekidi. Yine dünyadan, dünyadan, balam dünyadan. Ezel çekidi, çekidi, gözel çekidi. Ezel çekidi, çekidi, gözel çekidi. Burada Altyazı M.K.